Ayaz arabacı yazır ki, bəxt necə yazılıb, elə də gedər. Min kərə it kimi ula, dəyişmir. Tikanın Allahı billahı yoxdur, nə qədər istəsən sula, dəyişmir. Tali dəfələrlə gətirsə də nəs, oyaqdır könlümdə bir ilahi səs. Özünü dünyada kişi sayan kəs, heç vaxt mənliyini pula dəyişmir. Beş günü vaysansa, beş günü toysan. Mən ali zatdanam, sən hansı soysan. Adını qızıl da, gümüş də qoysan, tulaq hislətini tula dəyişmir.